Çin Xalq Cümhuriyyətinin Tangsan şəhərində keçirilən kickboxing üzrə beynəlxalq yarışda Qardabani rayonunun Çosalı kəndindən olan Elnar Vəliyev növbəti dəfə qələbə qazanıb. Belə ki, 70 kg çəki dərəcəsində mübarizə aparan Elnar Vəliyev döyüşdə Çinli rəqibini məğlub edib. Məlumat üçün onu da bildirək ki, beynəlxalq yarışda ümumilikdə 40-dan çox ölkədən 100-ə yaxın idmançı mübarizə aparır. Go!